Bu ilin ilk 3 ay ərzində 11.500 şəxsə əlillik təyin edilib. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi verilən məlumata görə onlardan 5.600-ünə ilkin, 5.900-ünə isə təkrar əlillik təyinatı aparılıb. Əlillik təyinatından sonra elektron sistem üzərindən həmin şəxslərə əlilliyə görə proaktiv qaydada sosial ödənişlər təyin olunub. Son 3 ayda agentliyin rehabilitasiya müəssisələrində əlilliyi olan 24.800 şəxsə isə rehabilitasiya xidmətləri göstərilir.